Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrundakı döyüşlərdə formalaşan ilk hərbi birləşmənin 701-ci briqadanın Kəlbəcər əməliyyatına həsr olunur. Arzu edərdim ki, döyüşlər qutarsın, biz yığılaq bir yerə, keçmiş bu günləri, döyüşləri yada salaq, xatirələrimizi gözləsək, sevincimizi, kədərimizi bir-birimizlə bölüşdürək. Amin. 1991-ci il oktyabr ayının 9-unda keçmiş SSRİ-yə məxsus 18 bölüm 110 sayılı hərbi hissənin bazasında Azərbaycan Respublikasının ilk hərbi qurumunun yaradılması ilə bağlı qərar qəbul edildi. 1992-ci il mart ayının 5-də 701-ci briqadanın formalaşdırılması başa çatdı. 92-ci il mart ayının 5-də hərbi hissə 701 sayılı hərbi hissə adı altında yenidən formalaşdırılaraq Şuşanın işğalına əlaqədar olaraq Kəlbəcər və Laçında təhlükəli yaranması nəzərə alaraq Müdafiə Nazirliyinin əmri ilə 701 sayılı hərbi hissə həmin rayona, Kəlbəcər rayonuna ezam olundu. Briqada Narışlar və Ağqaya yaşayış məntəqələrini azad etməklə müdafiəni qıra bildi. 1992-ci il iyunun 10-unda isə Ermənistan hərbi birləşmələrinin Kəlbəcər rayonuna hücumları intensivləşdi. Lakin onların Getavan Kəlbəcər rayon mərkəzi, Vəngli Taxtabaşı, Çapar Bağlı Pəyə, Zod Çaplı yaşayış məntəqələri istiqamətindəki iri miqyaslı hücumları uğurlu alınmadı. Nəticədə düşmən ağır itkilərlə geri çəkilməyə məcbur oldu. 92-ci ilin may ayından sentyabr ayına kimi uğurlu keçmiş əməliyyatlar onu göstərdi ki, ermənilər bizlə rəqabət apara bilmirlər o vəziyyətdə. Qısa müddətdə Gülüstan, Ağdərə rayonları azad olundu. Ermənistanın təpədən dırnağa dək silahlandırılması kəşfiyyat məlumatları ilə təsdiq olunurdu. Açıq-aşkar görünürdü ki, düşmən ölkədə növbəti iri miqyaslı hücuma hazırlıq gedir. Üstəlik, Qarabağ erməni ordusu kimi təqdim edilən hərbi birləşmələrdə də komplekləşmə intensivləşirdi. Həmin ərəfədə 1993-cü ilin yanvarında burada şəxsi heyətin sayı 18 min nəfər idi. Yerli və Ermənistan ermənilərdən ibarət hərbi birləşmələr, SSRİ-nin Qarabağda qalan 4 daxili qoşun hissələri və Xankəndindəki 366-cı mütəhatıcı alayın bazasında formalaşdırıldı. Qeyri-qanuni birləşmənin sərəncamında 100 tank, 190 zirehli döyüş maşını, 60 artilleriya mina atan sistemləri, 6 ədəd ZU-23-2, 5 ədəd özü yeriyən ZSU-23-4, Şilka 4 ədəd 57 mm-lik S-60 zenit qurğusu, Ermənistandan göndərilən 179 ədəd art sistem və 82 mina atan vardı. 44 piyada döyüş maşını, 6 döyüş təyyarəsi də hazır vəziyyətə gətirilmişdi. Üstəlik, Rusiya Federasiyasının verdiyi 11 ədəd Mi-24 döyüş helikopteri düşmən ölkənin gücünü artırırdı. Hələ Sovet dövründən belə Qarabağ ermənilərini çağırışı aparıb Stepanakert alayına aparırdılar. Onları götürüb SSRİ-nin əsərinə aparmırdılar. Yəni, bu Kreml tərəfindən əvvəlcədən düşünülmüş plan qurulmuşdu, həmin planla da hərəkət gedirdi. Müharibə dövründə Ermənistan tərəfinin təbii ki, dəstəkçiləri, belə adımla desək, Rusiya olduğuna görə gizli yollarla Rusiya dövləti Ermənistana silah sursaq ötürürdü. Vəziyyətin Azərbaycanın xeyrini dəyişməsindən dərhal sonra Rusiya Federasiyasının revanşist qüvvələri Azərbaycan və Ermənistan müdafiə nazirlərinin Soçi görüşünü təşkil etdi. Həmin görüşdə Rusiya Federasiyasının o zamanki müdafiə naziri Pavel Qraçovun birbaşa təhdidi ilə tərəflər arasında müvəqqəti atəşkəs yarandı. Sükutdan bəhrələnən isə Ermənistan oldu. Soçi görüşlərində ərəfəsində atəşkəsin elan edilməsi, erməni silahlı qüvvələrinin xeyrinə oynadı. Çünki onlar o təlatüm içində geri çəkilən itkilərini bərpa eləyə bildilər. Əlavə 3700 və ya 3800 civarında yeni təlim keçmiş şəxsi heyətini Rusiya bazalarında cəlb elədilər. Rusiya 92-ci ilin dekabr ayında 50 milyard rubl hərbi kredit ayırdı Ermənistana və bu Ermənistana imkan verdi ki, geniş şəkildə döyüş sursatı, texnika və lazım olan avadanlığı əldə etsinlər. Bu isə
Ağdərə istiqamətində əks hücum üçün düşmənə imkanı verdi. Kəlbəcər demək olar ki, mühasirə vəziyyətinə düşdü. Ermənistanla sərhəddə bizim ancaq bir tavrımız var idi. O zaman mən həmin tavrın qərargah rəisi idim. Kəlbəcərdə kritik vəziyyət yarandıqda, gec də olsa, briqadaya 31-də ya 30-unda səhv etmirəmsə, əmr verdilər, briqada Kəlbəcərə gəldi və Ağdərə istiqamətində düşmənin qarşısını almaq məcburiyyətində qaldı və oradan əhalinin ikinci Xocalı yaranmasın deyə təxliyəsində çox böyük uğurlu əməliyyatlar keçirə bildi. Moskva yaxınlığında 1200, Ermənistandakı Aziyani hərbi bazasında isə 2500 nəfər tankçı, topçu, pulemyotçu, snayper, kəşfiyyatçı, hava hücumundan müdafiəçi, rabitəçi və digər hərbi mütəxəssislərin hazırlığına başlanıldı. Bunlar 1993-cü ilin fevral ayında erməni tərəfin həlledici üstünlüyünü təmin etsə də, Azərbaycan Milli Ordusu uğurlu əks hücumlarını davam etdirirdi. 26 mart 1993-cü il tarixində ermənilər havadarları ilə bir yerdə, üç istiqamətdən, yəni Vardaniz-Zod Kəlbəcər tərəfdən, Laçın tərəfdən və Ağdərə tərəfdən hücuma keçdilər. Və bu briqadanı çox pis vəziyyətə saldı. Ayın 30-unda əmr gəldi ki, briqada Laçın rayonundan çıxmalıdır. Belə bir şəraitdə Ermənistan tərəfi növbəti dəstək aldı. Düzdür, onda söhbət birbaşa hərbi yardımlardan getmirdi. Bu dəfə milli ordumuzun uğurlu hərbi əməliyyatlarına reaksiya okeanın o biri tərəfindən gəldi. Təkcə Amerika Birləşmiş Ştatlarının deyil, ümumilikdə diplomatiya tarixində az-az rast gəlinən biabırçılıq baş verdi. Kongresin qərarı ilə təcavüzkar deyil, təcavüzə məruz qalan tərəfə qarşı sanksiya tətbiq edildi. Həmin dövrdə ABŞ-da formalaşmış erməni diasporu Azərbaycan haqqında yalan məlumatlar yayaraq ən əsası həmin dövr situasiyadan çox uğurla istifadə edərək Azərbaycana qarşı qadağan edici bir düzəlişin qəbul edilməsinə nail oldu. Bu, Azərbaycanın strateji məhsulları əldə etməsində, bu, Azərbaycanla ticarətin məhdudlaşdırılmasında ən əsası ilk dövrlər Azərbaycanın problemlərin həllinə böyük mane oldu. Şübhəsiz ki, bunun nəticəsi olaraq Ermənistan daha böyük dəstəyə və daha yaxşı imkanlara malik olaraq heç bir məhdudlaşdırıcı sədd olmadan Azərbaycana qarşı təcavüzünü genişləndirdi. Belə vaxtda Müdafiə Nazirinin əmri ilə 701-ci briqadanın müdafiə zolağı genişləndirildi. Laçın rayonunu əhatə edən zolağa Kəlbəcər rayonunun da 4/1 ərazisi hissəsi əlavə olundu. Bu, briqadanın ön müdafiə xəttinin 100 kilometrə qədər genişlənməsi, döyüş imkanlarının normativdən 3 dəfə artıq yüklənməsi idi. Normativ o Sovet ordusunun motatıcı alayına aiddir. Hazırda ki 40 dənə tank, 150 dənə zirehli maşın, 72 dənə top, 2500 nəfər şəxsiyyət və bu normativ ona verilib ki, özündən 2-3 qat olan qüvvəyə müdafiədə o alaya 10-15 kilometr müdafiə sahəsi verilir. Əgər o qüvvə 2 dəfədən azdırsa, onda buna 30 kilometrə qədər verə bilər. Niyə 30 kilometrə qədər? Ona görə ki, onun idarə etmə vasitələri, atəş vasitələri yalnız o əraziyi müdafiə eləmək imkan verir. Qaldıqda ki, 701-ci briqada. 701-ci briqada heç o Sovet ordusunun alayın, motatıcı alayın imkanların 5-də 1-i də əlində yox idi. Bu, quru qoşulan döyüş nizamiyyəsində çox zidd olan bir məqamdır. Yəni, bir batalyon, bir briqada, motatıcı briqada maksimum 15 kilometr ərazidə müdafiə oluna bilər. Belə bir vəziyyətdə Əzza Qənizadənin yəni hərbi bacarığı sərişdəsi nəticəsində uzun müddət briqada həm Laçında, həm Kəlbəcərdə müdafiə mövqeyini də dayana bildi. Bugün erməni mənbələrində Kəlbəcər əməliyyatındakı qüvvələrin qeyri-bərabərliyi barədə kifayət qədər məlumat tapmaq olar. Həmin mənbələr qüvvələrin paylanmasını belə təqdim edir. Şimaldan Qamış və Ömər istiqaməti 3 batalyonla, Çərəkdar istiqaməti 2 rota və 1 diversiya zərbə qrupu və Ermənistandan gəlmiş könüllü dəstələri. Narışlar istiqaməti 1 batalyon və könüllü dəstə,
Qırxqız istiqamətində isə ermənilərin bir batalyonu hərəkət edirdi. Cənub istiqamətindəki düşmən qüvvələrinin 3 batalyonuna Ermənistan daxili qoşunlarının 1 batalyonu ilə bərabər bir neçə könüllülər dəstəsi də dəstək verirdi. 6-cı şimal-qərb istiqamətində isə Ermənistanın Vardenis rayonundakı şimal qrupuna daxil olan hərbi hissələr və könüllü dəstələr hücuma cəlb edilmişdi. General Sadıqov mənə əmr verdi və mən bu qüvvələrlə görərək ki, biz müdafiəni təşkil eləyə bilmirik, çünki biz az idik, 70 kilometrlik cəbhə xətində 100 nəfər əskərlə müdafiəni qurmaq mümkün deyil və biz qərara gəldik ki, ermənilərin bölmələri özümüz hücuma keçərək, özümüz onlara zərbələr indirək. Komandir 50-yə yaxın əskərlə Kəlbəcər Ağdərə yolu istiqamətində düşmənlə döyüşlər aparırdı. Mən yaxınlaşıb komandirə məruzə etdim. Komandir isə vəziyyətin heç də yaxşı olmadığını dedi mənə. Bu zaman mən ona nə edəcəyimi soruşdum. O mənə əmr verdi ki, Qamışlı körpüsündə düşmən tərəfindən vurulmuş bizim top var. Haubitsa, 122 mm haubitsa. Həmin haubitsanın çatışmayan hissələrini düzəltmək və top atəşi ilə bizim döyüşən qüvvələrə dəstək vermək. Və mən elə də etdim. Situasiyanın nəzarətdən çıxdığını görmək üçün peşəkar hərbçi gözü də lazım deyildi. 701-ci briqadanın komandiri nazirliyə məruzəsində vəziyyəti belə təqdim edirdi. Laçın rayonunda tapşırığın icrası üçün 6 aylıq döyüş əməliyyatları nəticəsində döyüş qabiliyyətini 80% itirmiş, ikinci tabor əvəzlənsin. Briqadanın digər bölmələrində şəxsi heyətin sayının normaya uyğunlaşdırılmasına ehtiyac var. Kəlbəcər rayonunun işğalı, briqadanın Laçın rayonunda dərin mühasirəyə salınma təhlükəsi yaranıb. 701-ci briqada Laçında qalarsa, Kəlbəcər rayonunun müdafiəsi üçün əlavə olaraq bir mutu atıcı alay göndərilməsini təklif edirəm. Sitatın sonu. Bəs başdan ayağa həyəcan təbiri ilə müşayiət olunan məruzəyə reaksiya necə oldu? Müdafiə naziri mənə şəxsən dedi ki, cənab polkovnik, siz narahat olmayın, Kəlbəcər rayonu Qarabağ ərazisinə daxil deyil və ermənilər ancaq Qarabağ ərazisinə görə vuruşurlar və onlar Kəlbəcər rayonuna hücum etməzlər. 1993-cü il mart ayının 26-sında səhər saat 9-da erməni birləşmələri Getavan, Çərəkdar yaşayış məntəqələri istiqamətində şiddətli hücuma keçdi. Onun hücumu qətiyyətli və soyuqqanlı müdafiə ilə dəf edildi. Düşmən bütün istiqamətlərdən, öndən, arxadan və cinahlardan bizə qarşı hücuma keçmişdi. Onların sayı bizdən təxminən 15-20 dəfə artıq idi. Ancaq bütün bunlara baxmayaraq biz onlara müqavimət göstərir və lazım gəldikdə hücuma keçirdik. Briqada komandiri geriyə çəkilməmək əmri vermişdi və biz də o əmrə tabi olaraq ancaq düşmənlə döyüşürdük. 1993-cü il mart ayının 29-u saat 11-də vəziyyət kritik həddə çatmışdı. Azərbaycan, Ermənistan dövlət sərhəddi boyu Ermənistandan aşağı Şorca, Kəlbəcər, Bəzot, Dəmirçidam istiqamətlərində düşmənin 3-cü əlahiddə mutatıcı briqadası xüsusi təyinatlı briqadasının dəstəyi ilə hücuma keçdi. Nəticə olaraq aprelin 1-nədək Qaraqaya, Söyüdlü, Yellicə, Ayrım və Dikyurt sərhəd zastavaları düşmən tərəfindən ələ keçirildi. Küt hazı deyən kənddə bizim deməli qərargah məntəqəmiz var idi. Orada yerləşən ərzaq anbarı idi, əşya anbarı idi, yanacaq sürtkü materialları anbarı idi və ən əsası deməli silah sursat anbarı var idi. Deməli orada qalan mənim əvəzimə qalan mayor Şəripov bütün bu anbarları partladaraq sursat silah anbarını deməli uzaq məsafədən qumaratanla partladaraq sonradan deməli rabitə vasitələri Kosmos deyilən bir maşın vardı bizdə. Kamaz maşını idi üstündə rabitə vasitələri. Onunla partladılar. Sonradan səyyar çörək zavodu vardı. Onu da partladılar. Yəni ki düşmənə heç bir
ki saxlamırlar. Döyüşə tunel istiqamətindən dağlara çəkildik və oradan Kəlbəcər istiqamətində hərəkətə başladıq. Oradan da vəziyyət çox ağır idi. Həm hava şəraiti imkan vermirdi. Çünki palçıqlıq, yağış, həm də ki yolla getmək qeyri mümkün idi. Düşmən bunu vurucuydu, neynə vertolyotlarla bizi izləyirdi. Bir də ki ayın 4-ü biz axşam Çankənd kəndinə yaxınlaşanda düşmən iki tərəfdən bizə hücum elədi. Kəlbəcər istiqamətindən rayon mərkəzi və Qamışlı körpü istiqamətindən. 1993-cü il martın 30-unda Kəlbəcər sakinlərinin təxliyyəsi haqqında Azərbaycan Respublikasının prezidenti sərəncam verdi. Təxliyyə Kəlbəcər rayon özünü müdafiə dəstələrinin əskərlərinə həvalə olunurdu. Artıq 30 ayın 1-i günü Qamışlı körpüsü istiqamətində ermənilər demək olar ki, tamamilə körpüyə yaxınlaşmışdılar. Körpüyə yaxınlaşmışdılar və biz əhalini qorumaq üçün orada çox kiçik bir qüvvə ilə yenidən qeyri-bərabər döyüşə, hücum əməliyyatına başladıq. Erməniləri geri çəkək, heç olmasa körpüdən keçən əhalini vura bilməsinlər. Biz onları tunel istiqamətində yenidən geri çəkdik və ayın ikisi gününə qədər biz oranı əlimizdə saxlaya bildik. Martın 30-undan 31-nə keçən gecə 701-ci briqada Laçın rayonunun şimalından çəkilərək Kəlbəcər rayonunu müdafiə etmək haqqında əmr aldı. Laçın rayonunun şimalını müdafiə edən bölmələrimiz gecə qaranlığında manevrə başlasa da düşmən duyuq düşdü. Erməni tərəf Kəlbəcərə çəkilən bölmələri ilə getmək üçün artilleriya, canlı qüvvə və döyüş helikopterləri ilə əməliyyata başladı. Düşmən birləşmələri aşağı Şorca, Kəlbəcər, Qılıncılı, Zod, Seyidlər, Yanşaq, Tunel, Qamışlı, Vəng, Yanşaq istiqamətlərində taktiki cəhətdən vacib yüksəklikləri və yol bağlantılarını ələ keçirmək istəyirdi. Bununla onlar 701-ci briqadanın manevr yollarını kəsmək, qüvvələri parçalamaqla hərbi birləşmələri sıradan çıxarmağa çalışırdı. Bilirdi ki, düşmən bizdən sayıca çoxdur və biz mühasirədəyik. Ona görə də çalışırdı ki, biz hərəkətimiz ancaq gecə həyata keçirdik ki, onlarla təmasa girməyək. Bugün də Kəlbəcərdə erməni silahlı birləşmələrinin mühasirəsindən çıxmağı möcüzə hesab edən insanlar var. Onlar buna görə 701-ci briqadanın şəxsi heyətinə minnətdar olduqlarını deyirlər. O anları hərbçilər də həyəcansız xatırlaya bilmirlər. 20 mindən artıq əhalini soyqırıma düçar edən bir faşistlər, qanıçənlər bu faciəni Kəlbəcər əhalisinin başına gətirməyə hazır idi və Kəlbəcərlilər 55 min əhali olsa da 55 min insan mənim fikrimcə mənə bax faciənin qurbanı olmalıydı. Kəlbəcərlilər orada bir nəfər kimi hamısı şəhid olmalıydılar. Və biz bunu eşidəndə əlbəttə ki hərbi hissənin komandiri ilə ilk növbədə Ağdərə istiqamətindən gələn Çərəkdar yolunu bağladıq. Və həmən o yolda bildiyiniz kimi çox böyük qəhrəmanlıqlar əskərlərimiz göstərdilər. Belə gərgin döyüş şəraitində bizim ilkin vəzifəmiz aydın idi. Nəyin bahasına olursa olsun, Qamışlı körpüsündən keçən Kəlbəcər Ömər yol qovşağını müdafiə etmək. Təxliyyənin başa çatması Laçın rayonundan çıxan 701-ci briqadanın təhlükəsiz keçidini təmin etmək üçün bu vacib idi. Biri günü günortadan sonra polkovnik Qənizadə təcili plan hazırladı və ermənilərin gözləmədiyi istiqamətdən çox az qüvvə ilə biz onlara hücum eləyib, yenidən erməniləri həmin dağdan geri çəkilməyə məcbur elədi. Və Səhəl dağı yenidən əlimizdə saxladı. Ayın ikisi günü artıq qüvvələrimiz çox zəifləmişdi. Ermənilər bütün o ərazi, o istiqamətdə olan yüksəkliklərin hamısını ələ keçirdi, bizi mühasirə almağa çalışırdı. 1993-cü il aprel ayının ikisində saat 10-da Müdafiə Nazirliyinin 5 məxfi zərfi Feldyeger rabitəsi vasitəsilə briqada komandirinə çatdırıldı. Saat 10:30-da isə bir mənalı üstünlüyünə əmin olan düşmən səsucaldan və rasiya vasitəsilə rus və Azərbaycan dilində ultimatumlarını səsləndirdi. Ultimatumda deyilirdi: "Sizə saat 14-ə qədər vaxt veririk. Mənasız müqamətə son qoyun və təslim olun." Onların çox sərt bir şəkildə ultimatum belə oldu ki, özünüzü qırığına verməyin. Onsuz da bu döyüşdə biz qalib gəlmişik. İtki özünüzü qırığına verməyin
təslim olun və təslim olanların həyatına zəmanət veririk. Bu ilə belə bizim komandir bizə dedi ki, çəkinməyin, qorxmayın. Bunların hamısı bir döyüş taktikasıdır. Bizi məğlub etməyə cəlb edirlər. Briqada komandiri zabit və əskərlərə müraciət etdi. Çaxnaşmaya düşməyin və döyüş ruhunu itirməyin. Əgər düşmən bizi məhv edə bilsəydi, bizə vaxt verməzdi. Briqada komandiri komendant taqımı ilə birlikdə mühasirəyə düşmüşdü. General Sadıqov mənə briqada komandirinin ölüsünün və ya dirisinin gətirilməsi haqda tapşırıq verdi. Mən 25 nəfərlik əskərlə düşmənin mühasirə halqasını qırdıq və içəri daxil olduq. Biz döyüşə deməli Qamışlı körpüsünə yaxınlaşdıq və döyüşərkən həm də meydlərin arasından polkovnik Qənizadənin meydini axtarırdıq. Ancaq biz o meydi orada tapmadıq və beləliklə təzədən geriyə çəkilməli olduq. Hər tərəfli mühasirədə olduğumuz müddətdə yuxarıda o çiçəkli dağdan da ermənilər aşağı düşürdü. Arxamızdakı dağdan da, yolla da bizi hücum edirdiler. Biz tam mühasirədə qalmışdıq. Polkovnik Qənizadənin gəldik yanına, pagonlarını çıxartdıq onu, rütbələrini çıxartdıq ki, yəni ofiser onu zabit bilib diri tutmağa çalışmasınlar. Və polkovnik Qənizadə mənə əmr etdi ki, çayın bu birisi qırağında, sahilində qalın və düşmənləri onlara yaxın gəlməyə qoymayın. 1993-cü il aprel ayının 2-sində saat 12:30-da düşmənin kəşfiyyat diversiya dəstəsi yüksəkliyin şimal qərb ətəklərində pusqu qurdu və Qamışlı körpüsündən Murov istiqamətinə gedən yol ilə hərəkəti iflic etdi. Saat 14-də isə ultimatumla verilən vaxt bitdi və düşmən şiddətli hücuma keçdi. 2 saatlıq ağır döyüşdən sonra saat 16-da Çiçəkli yüksəkliyi işğal olundu. Qeyri-bərabər döyüşdə Qamışlı körpünün müdafiəçiləri olan komendant tağımının bütün əskərləri şəhid oldular. Canlı şahidiyəm ki, onlar erməni əskərləri yox, rus əskərləri idi. Bizim üzərimizə gələn. Onlar da elə bil ki, maniyyəsiz, onlar da hiss eləmirdilər ki, elə bil ki, bunlarla biz qabaqlaşa bilərik. Orada BMP, 3 BMP-çi idi. BMP-çinin biri vırıldı. Bizim əskərlərdən demək olar ki, 13 nəfər şəhid oldu, komandir batalyonumuz, Allah ona rəhmət eləsin, Cəfərov Tahir. Onun sayəsində yerdə qalan uşaqlar Cəfərov Tahirin sayəsində salamat, bu dəqiqədə bizim özümüzdə onun sayəsində salamat yaşayırıq. 1993-cü il aprelin 3-də Ermənistan Silahlı Qüvvələri Laçının şimalını və Kəlbəcər rayonunu işğal etdi. Düşmən Ömər Aşırmını da nəzarətə götürməklə Kəlbəcəri Gəncə ilə birləşdirən yol qovşağını ələ keçirdi. Bununla da təmas xətti Murov dağ silsiləsinə çəkilirdi. Onlar Gəncəni vurmaq üçün Murov Aşırmına qrat qurğuları çıxartmağa başladı. Nəyin bahasına olsa da buna imkan vermək olmazdı. Aprelin 4-də Müdafiə Naziri əmr verdi. Əmirdə 701-ci briqadanın komandirini mühasirədən çıxmış 100 əskərdən ibarət könüllülər dəstəsi yaratmaqla Ömər Aşırımının qaytarılması tapşırıldı. Mən bu əmri alından sonra əskərləri düzüb nazirin yəni mənə verdiyi əmrini çatırdım və dedim mənimlə Murov Aşırımı geri almağa könüllü gedən varsa bir adım irəli eləsin. Zabit 701-ci briqadanın mühasirədən çıxan zabit əskərləri hamısı bir addım irəli etdi. Və biz saat hardasa 3-dən saat 12-yə qədər, gecə 12-yə qədər hazırlaşırdıq. Düz saat 12-də biz Murov istiqamətdə hücuma keçdik, həmin 100 nəfərlə və saat gecə saat 3-də Murov aşırımı ermənilərdən təmizləndi, azad olundu. Az qüvvələrlə hansı ki mühasirədən çıxmışdı Kəlbəcərdən
bunları səfərbər elədik. Komandir tərəfindən səfərbər oldu bu qüvvələr və birlikdə Ömər aşırımı istiqamətində düşmən üzərinə hücuma keçdik. Və cüzi itkilərlə biz buna bu məqsədə nail ola bildik və qısa bir müddətdə Ömər aşırımını yenidən düşmənin əlindən ala bildik və öz qüvvələrimizlə həmin Ömər aşırımını saxlaya bildik. Bu döyüşlərdə bütün məhrumiyyətlərə baxmayaraq 701 saylı briqada düşmənin hərəkətini ləngitməklə 60 minə yaxın dinc əhalinin təxliyəsini təmin edə bildi. Sona qədər əskəri anda sadiq qalan briqadanın itkiləri belə idi. 270 zabit və əskər şəhid oldu. 200-dən çox hərbi qulluqçu yaralandı. Qeyd edək ki, Kəlbəcər və digər işğal olunmuş rayonlarımız Ermənistan silahlı qüvvələrinin balansına yazılacaq hərbi uğur deyildi. İşğal aktını həyata keçirmək üçün onlara siyasi dəstəklə bərabər hər cür hərbi yardım göstərən dövlətlər var idi və onlar bunu heç gizlətmirdilər. 701-ci briqada canlı qüvvələr hərbi sursat və texnikası ilə özündən 5-6 dəfə güclü düşmənlə apardığı döyüşlərdə Azərbaycan əskərinin, Azərbaycan insanının potensialını göstərdi. Yeri gəlmişkən, 20 il əvvəl böyük bir hərb maşını ilə üzbəüz qalan 701-ci briqadanı hərbçilərimiz 2-ci Dünya Müharibəsində parlaq qəhrəmanlıq səhifəsi yazan Brest qarnizonu ilə müqayisə edirlər və fikrimizcə haqlıdırlar. Əfsanəvi qarnizon da qeyri-bərabər döyüşü uduzdu, lakin sona qədər müqaviməti ilə əskəri andına sadiq qaldı. Həm Brest qalasında və Kəlbəcər rayonunda məskunlaşan və döyüşləri aparan əskərlər paralel nə demək olar? Onların mərdliyi, vətənə məhəbbəti, özünü qurban verməyə hazır olmağı, nəyin bahasını olursa olsun əmri yerinə yetirməyi və hətta mühasirə şəraitində ən balaca belə fürsətdən istifadə edərək balaca əks hücumlarla, əks həmlələrlə düşməni məhv etmək, düşməni sarsıtmaq və belə paralellər keçirtmək olar. Beynəlxalq təşkilatlar, super dövlətlərin sükutu fonunda Ermənistan Respublikası nəinki işğal zonasından çəkilir, əksinə həyasız davranışını davam etdirir. 19 illik atəşkəs rejimi boyu davam edən sülh danışıqlarının nəticəsizliyi də onunla bağlıdır. Birinci Qarabağ müharibəsinin odundan alovundan keçən insanlar, veteranlar düşməni açıq döyüşlərdən tanıyırlar. Buna görə də inanırlar. İnanırlar ki, silahlı qüvvələrimizin bugünkü vəziyyəti, Azərbaycan əskərinin xarakteri, status quo-nu dəyişə bilər. Onlar bunu əminliklə deyirlər. Mən bugün deyə bilərəm ki, Azərbaycan ordusu həqiqətən də silahlanmış, vətənpərvər ruhunda tərbiyə almış, yüksək döyüş hazırlığı nəticələrinə malik olmuş, döyüş hazırlığı yüksək səviyyədə olmuş, idarə olunan bir ordudur. Və qələbənin əldə olunması üçün bu amillər kifayət eləyər. Ermənilərə Rus qoşunların bazalarında və bazaları və onların hərbi hissələri o vaxtı kömək eləməsəydilər, ermənilər heç vaxt bizlə döyüşə bilməzdi, bizim qabağımızı ala bilməzdilər. Bugün bizim ordumuz, mən ən qüvvətli ordudur Qafqazda, bizim əskərlərimiz çox yaxşı əskərlərdir. Biz müharibəni başlasaq, biz torpaqları geri qaytaracaq. O gün gələcəkdir ki, bu müqəddəs bayrağımız Azərbaycan silahlı qüvvələrinin azad edəcəyi işğal altında olan torpaqlarımızda da